İstanbul'un Taksim Meydanı yaxınlığında Gezi Parkının hökumətin irəli sürdüyü planına etirazla başlamış nümayişlər getdikcə genişlənərək əhalinin böyük səsinin hakim partiyadan narazılığını əks etdirməyə başlamışdır. Müşahidəçilər etirazların hakim partiyanın siyasətinə qarşı yönəldiyini bildirir. Londonda Karl Holloway Universitetində Türkiyə üzrə ekspert Gülberna Özcan dünyəvi türklərin qəzəbləndiyini və özlərini köməksiz hiss etdiyini deyir. Əsas məsələ AKP'nin büyük bir şansı elden vermesidir. Partiya özünü Türkiye ve her yerde ona skeptik yanaşanlara demokrasiya hürmet ettiğini, demokrasiya ve İslam'ın birge mevcut olup birbirini güclendirdiğini gösterebilirdi. Başnazir Recep Tayyip Erdoğan'ın İslam yönlü Ədalət və İnkişaf Partiyası 10 ildir hakimiyyətdədir. Son seçkilərdə başnazir Avropa standartlarına görə böyük səs çoxluğu ilə seçicilərin 50%-nin dəstəyi ilə yenidən seçilmişdir. Nümayişçilər spirtli içkilər və ictimai yerlərdə öpüşməyə qadağalar, mətbuata məhdudiyyətlər də daxil olmaqla yürüdülən siyasətdən narazılıqlarını ifadə edirlər. Londonda Kral Kollecində mühazirəçi Bill Park deyir ki, Türkiyədə hazırda qalan 50%-dən söhbət gedir. Bu, hakim partiyaya səs verməyib, indi öz narazılığını ifadə edən əhalinin qalan 50%-dir. İslamçı meyllərin artması və bəzi təhlilçilərin dediyi kimi, hökumətin əhalinin qalan dünyəvi səsinə əhəmiyyət verməməsindən irəli gələn narazılıq ölkə boyu ifadə edilir. Başnazir Recep Tayyip Erdoğan Şimali Afrikaya səfərindən öncə nümayişlərin ekstremist elementlər tərəfindən idarə edildiyini deyərək, qayıdacağı zaman etirazların dayanacağını bildirmişdi. Lakin bu belə olmadı. Bill Park. Burada Türkiyənin ürəyinə hakim kəsilmək məsələsi deyil ki, ruhun rəqabət aparılmasından söhbət gedir. Əsas məsələ də ondan ibarətdir ki, Türkiyədə hakimiyyətdə kimin olmasından asılı olmayaraq, siyasi iştirak təmin olmalıdır. Ekspertlərin fikrincə, Türkiyədə hakimiyyətdə kim olursa olsun, müxalifətə tolerantlıq ənənəsi yoxdur. Lakin nümayişlərin davam etməsi nə başnazirin konstitusiyanı dəyişdirmək və hakimiyyətini gücləndirməsinə, nə də Türkiyənin Avropa İttifaqını üzvlüyü səylərinə kömək etməyəcək. Professor Park deyir ki, vəziyyətdən ən yaxşı çıxış yolu başnazirin ətrafında olan insanların onu siyasi qütbləşməyə son qoymaq və oponentlərin narahatlıqlarını konstruktiv bir yolla ünvanlamağa razı salmaqdan ibarətdir. Vaşinqtondan Dilşad Əliyarlı, Amerikanın səsi.